Avstriyanın paytaxtı Viyana'dayıq. Salam. Size qiymətləri göstərməyə çalışıram Avstriyadakı. Burada marihuana satırlar. Bunda çörek yoxdur. Sərhəd də yox Avropada. Biraz gedib Almanya'ya keçəcəyiz. Quşqalar azdır. Avstriya hələ hazır deyil. Diaspora 100-dən çox Azərbaycanlı Viyana'ya yığıb. Biz sabahları Xocalı qətliamı ilə bağlı Viyana'nın mərkəzində aksiya keçirəcəyik. Buna baxmayaraq bir gün qabaq bu şəhəri gəzmək şansımız var. İlk dəfə bu ölkədə. Adamın ağına ilk Avstriya deyəndə nə gəlir? Yəni şəxsən mənim ağlıma Mozartın vətəni və Hitlerin vətəni. Murad da fürsətdən istifadə edir. Almanlar kimi, Avstriyalılar kimi idmana meyilliri. Dan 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 dan. Bunda necə ayaq üstə durum? Alman arxitekturası. Gel Murat. Avstriyanın təxminən 70% dağlarla əhatə olunub. Dağları göstərə bilmirəm. Əsasən tikililərdir. Çünki paytaxtın düz mərkəzindəyik. Həyat səviyyəsinə görə Avropada, bəlkə də dünyada ən yaxşı ölkələrdən hesab olunur Avstriya. İndi mən daha çox ətrafı göstərməyə çalışıram. Özümü yox, çünki özümü artıq çox görürsünüz. Və bildiyim qədər ilə Avstriyalılar Avropada ən çox velosipeddən istifadə edən insanlardır. Yəni burada velosiped çox populyardır digər ölkələrə baxanda. Və bu da nə deməkdir? O deməkdir ki, Avstriyada sağlamlığa daha çox diqqət yetirilir. Və belə bir statistik oxumuşdum Avstriya barəsində ki, digər Avropa ölkələrinə nisbətən burada köçəlmə sayı daha azdır. Artıq təxminən saat 6-nın yarısıdır axşam tərəfi. Ona görə biraz qaranlıqdır. Bunu da nəzərə alaq. Mədinə xanım, ilk təəssüratlarınız Avstriya və onun paytaxtı barədəsində? Məni əsasən Avropada arxitektura maraqlandırır. Çox gözəl arxitekturası var. Mədinə çox sevir bari. İndi də onu axtarıram. Maraqlı binalar axtarıram. Bəli, Alman arxitekturası həmişə maraqlı olub, ümumiyyətlə Avropa. Amma mən çox da meyilli deyiləm belə şeylərə. Mən biraz Amerika sayağı. Burada Alaturka da var, Yeşilşto. Və Avropada adət etdiyimiz hava şəraiti. Bayaq günəş idi, 10 dəqiqə bundan qabaq, 15 dəqiqə bundan qabaq. Birdən biraz buludlar gəldi, qara buludlar və İndi yağış yağır. Baxın, indi alman dilində oxumağa çalışacağım. Garage Maria Hüfler Strobe. Bu da Avstriyada, Viyana'da mağazalardan biri. Ümid edirəm bizim kartımız keçərlidir burada. Pulu dəyişməyə hələ imkanımız olmuyor. Bir neçə zaman qalaq mən Berlin'de olanda Polşa kartından alışveriş eləmişdim, yani problem yoktur. Çöldə sənləmə yağış da deyilmiş, dolu yağdı və biz sığınacaq kimi mağazadan istifadə elədik. İndi mağazaya girmişik bir bəhanə ilə. Bilmirik nə alaq, amma sizə qiymətləri göstərməyə çalışacağım Avstriyadakı qiymətləri. Məsələn, adi su. Haradasısa yarım euro da, belə deyək. Muradın çipsisi. Neçəyədir bu? Çip. Burada da. Aha, deməli haradasa 2 euro. Baxın, məsələn, bu toyuq ətidir satılanmamsə, kilosu 10 euro. Budu 18 euro. Avropada populyar olan tualet kağızları. 1 rulona təxminən 4 euro. Burada çörək yoxdur. Çörək yoxdur, bala. Azərbaycanlı çörək axtarır. Və
Və yumurtalara baxın, məsələn burada 10 dənə yumurta birgə 2.89. Kimsə qırıldı yumurta. Muradın xoşladığı banan var. Şuradakı malinki. Malinki. Bu bananın da kilosu 1.5 avro. Meyvə tərəvəzdən baxın, qarpızın kilosu, bax beləcə qarpız. 2.2 euro. Kələm. 0.9 avro. Belə ananas falan. Qarğıdalı, pişmiş qarğıdalı azdır. Kartoşka. 2.59. Onlar kartoşunun da 3 ne kadar kilosu var. Onlar kartoşunun. Çok ayağım. Bəli, Viyana akşam saatlerinde. Ya, ya. Burada diqqət çəkən şeylər bu brendlərin adları, magazinin adları fərqli rənglərlə, belə rəng-bərəng görsən, maraqlı görsən. Və hardasa bir yarım saat bundan qabaq yağış başladı. 10 dəqiqə yağdı, ondan sonra dolu da yağdı və gördüyünüz kimi yağış yox, bir şey yox. Rəsmi dil alman dilidir, bəli, amma mağazalarda ingilis dilində rahat danışa bilərsiniz. Raiffeisenbank. Avstriyada diqqətimi çəkən məsələlərdən biri də qarayanız insanların, ən çox dilə bu Qafqaz millətlərinə oxşayan insanların çox olmağı və onların demək olar hamısının almanca sərbəst şəkildə danışmağı. Zənci, hinduz, Qafqaz dediyim şey. İnsanlar burada rəngbərəngdir. Rəngbərəngdir və hamısı da almanca bilir. Bu deməkdir ki, yəni həqiqətən də digər ölkələrdən axın var Avropaya, Avstriya, Almaniya kimi ölkələrə və onlar təbii ki, bura gələndə də istər-istəməz yerli dili də öyrənirlər. Yerli dili öyrənməklə onlar daha rahat işləmək və təhsil almaq və eləcə də inteqrasiya imkanı əldə edirlər. Çox fərqli adamlar görəndə özünü deyirlərdə tək hiss eləmirsən də, əcnəbi çox. O da əcnəbidir, sən də əcnəbisən və bir-birinizə belə təsəlli verib yaşayırsan. Baxın, Avropada azərbaycanlılar çörək tapmaqda çətinlik çəkir, amma Avropalılar çörəyi hər formaya salıb satırlar. Sanki elə bir çörək müzeyidir, baxın, cürbəcür. Google Map-də nəsə istədiyimiz yerləri tapa bilmədi, daha doğrusu tapdıq, istiqamət bizi düzgün aparmadı. İndi vallahi elə fikirləşirik ki, sərhəd də yox Avropada. Biraz gedib Almaniyaya keçəcəyik, ya İsveçriyaya falan keçəcəyik. Elə dizinə gedirik. Aza-aza keçirsən, bir də görsən Almaniyaya, nə bilim, İtaliyaya getdim çıxdım. Yəqin ki, bir çoxlarını bu emblemi bilirsiniz. CBD Store, High Quality. Belə baxa düşürəm burada. Marihuana mən emblemi bilirəm, həmin o emblemi. Ola bilər. Bu həmin mağazadır. Burada marihuana satırlar. Avropa, baby! Neysə, çox axtardıq. Və nəhayət qərara gəldi ki, türk restoranında yiyək. Burada gəldik. Burada da çox sayda azərbaycanlılar var. Yaxşı ki, türklər burada var. Və bu cür şeylər pişirirlər. Elə bizimkilər də yavaş-yavaş öz restoranlarını açırlar, edirlər. Bu da gözəl bir şeydir. Vətəni Avropaya gətirilir. Gülüşüm necə də yaraşır Avstriya. Avstriyanın arxitekturasına vuruldum. Ümumiyyətlə, hansı yeni Avropa ölkəsinə gedirəm, şəhərinə gedirəm, vuruluram da ora. Bəh, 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 gözəlliyə bax. Bura həqiqətən insanı valeh eləyir. Yaşa da özün üçün. Baxırsan, əla hisslər keçirirsən. Avstriyadan Krakova biraz geç çatdıq. Ona görə qatara bilet tapa bilmədik və otel bron elədik.
Çok çok yavaş. İki tane spine. Çok güzel. Vay can, vay can. Çilmay. Güzel Krakow. Hazırda Polşadayıq, Krakow şəhərində. Ola bilər, yaxın vaxtlarda yenidən Avstriyaya getdik. Bu dəfə daha başqa məqsədlə. Bu arada biz Çexiyada da olduq, həm gedəndə, həm gələndə yolda. Çexiya barəsində ilk təəssüratlar nə ola bilər? Biraz bahatçılıqdır. Təbii ki, orada da istərsimiz həyat səviyyəsi də biraz yüksək olduğu üçün biraz bahatçılıqdır. Polşaya qayıdanda biraz rahatlıq hiss elədim. Çünki daha münasibdir də burada qiymətlər bizə görədir. Avstriyaya hələ hazır deyilik. Hər yerə qısa-qısa səyahət edirik. Onu da nəyə görə eləyirik? Vaxtımız çox azdır. İstəyirik hər yerə çatdıraq da. Yoxsa bir şəhərdə bir həftə də qalarıq. Sadəcə olaraq istəmirik bir yerdə qalaq. Biraz orada, biraz burada. Ha, bir də Çexiyada diqqətimi çəkən rus dilinə daha yaxındır onların dilləri. Ona görə yəni rahatlıqla başa düşürdük məsələn. İlk dəfə biz Polşaya gələndə heç nə başa düşmürdük. Amma Çexiyada ilk dəfə olduq, onların dilini başa düşdük. Polak dili də rus dilinə yaxındır azca, amma Çexiya dili daha yaxındır. İndi də Murad öz fikirlərini bildirsin Avstriya barədə. Getdin, necə idi? Yaxşı idi, ancaq orada gördüm ki, quşqalar azdır. O üçün az. Əsas məsələ Murad üçün vacib. Oyuncaqlar az. Biraz sevdim, bu storda çox Azərbaycanlar var.